Bal insan orqanizmi üçün çox faydalı dərman hesab olunur. Qədimlərdən bütün xəstəliklərin aradan qaldırılması üçün baldan istifadə olunub. İnsanlar kimyəvi maddələrdən istifadə etməzdən əvvəl çox uğurla müxtəlif təbii bitkilərdən və baldan hazırlanan qarışıqların sayəsində yaranmış xəstəliyin aradan qaldırılmasına nail olublar. Bal Allahın bəşər övladına bir lütfüdür. Təbii bal tapıb ondan istifadə qaydalarını öyrənmək həm özünüzün, həm də ailə üzvlərinizin xəstəliklərinin qarşısını ala bilər. Bal üzdəki sızaq və digər yaraların tez sağalmasını təmin edir. Soyuqdəymə xəstəliyinin sağalmasında əvəzolmaz antioksid kimi tanınır. Bal insana bütün maddələrdən çox enerji verir. Qozla qarışdırılaraq yeyilməsi cinsi problemlərin də aradan qalxmasına səbəb olur. Boğaz ağrılarını azaldır. Öskürmənin və qıcıqlanmanın qarşısını alır. Mədənin nasazlığını aradan qaldırır və ürəkbulanmasının qarşısını alır. Dildinizə sürtdiyiniz təqdirdə qüsurların aradan qalxmasına və dərinizin yenilənməsinə köməkçi olur. Temperaturun normaya düşməsinə və bəndəki soyuq dəymənin qarşısını alaraq insanın tərləməsinə köməkçi olur. Saçların təbiiliyini qoruyur, tökülməsinin qarşısını alır və sağlam parlaqlıq verir. Ürəyə böyük xeyri vardır. Ürək döyüntülərini azaldır, infarktın qarşısını alır, diş ətini və diş minasını möhkəmləndirir, təbii diş pastası olaraq da istifadə edilir. Balun suyu ilə şərbət insanın təzyiqinin düşməsinin qarşısını alır. Sümük və əzələ xəstəliklərinə qarşı da faydalıdır. Mədə bağırsaq funksiyasını tənzimləyir, qabzlığın qarşısını alır. Uşaqları zehniyyətinin güclənməsinə və sümüklərinin bəlkəməsinə müsbət təsir göstərir. Bal gözlərin görmə qabiliyyətini də artırır. Gözlərə yel kökü qədər faydalıdır. Bal suyu insanda acalığın yaranmasının qarşısını aldığı üçün diet reseptlərində rahatlıqla ondan istifadə olunur. Bir qaşıq bal uduman yetərlidir ki, mədə bulanmasının və qusmanın qarşısını alsın. Bal suyu ilə edilən gargara ağız yaralarının sağalmasına, badəm çiəyi müsbət təsir göstərir. Göz qapaqlarında və göz altında olan sancıları aradan qaldırır. Göz təzyiqinin normaya düşməsi üçün müalicə və xarakter daşıyır. Süt ilə qarışdırılıb içildikdə rahat yuxu təmin edilir. Bu da insanın beyin damar sisteminin normal funksiya daşımasını kömək edir. Yuyub kanalına abunə olaraq dəstək olmağı unutmayın.